Təhsil işıqdır, amma bu işığın hansı vasitə ilə, hansı şəraitdə bizə çatması da çox önəmlidir. Beyləqan rayonunun Kəbirli kənd sakinləri məhz bu məqamdan narahatdılar. Belə ki, övladlarının təhsil aldığı məktəb qəzalı vəziyyətdədir. Söhbət Qarabağ müharibəsi şəhidi Eldar Əliyevin adını daşıyan 2 saylı kənd tam orta məktəbindən gedir. Məktəbdə 200-ə yaxın şagird təhsil alır. Amma hansı vəziyyətdə? Məktəbin problemlərini direktor İlqar İbadov daha düzgün şərh edir. Bizim məktəb 1959-cu ilin binasıdır bu bina. Şəraitimiz hərdən artıq ağırdır. Çünki bu bina məktəb binası kimi nəzərdə tutulmuyor. Azərbaycan Milli Elmi Akademiyasının Arxeologiya İnstitutu, qədim Beyləqan şəhərinin xarabalıqları olan öyrəngəllər tədqiqat aparanda bura muzey olub. Alimlər burada, akademiklər, arxeologlar burada tədqiqat aparırlar. Həmin onlar üçün nəzərdə tutulmuş binadır. 59-cu ildən bu bina tikilib, 92-ci ildə bu göy finiski bina tikilib. Hal-hazırda 200 nəfərə yaxın şagirdimiz var, 12 sinif komplekti, bir məktəb hazırlıq qrupu. Şərait odur ki, bunlar standart məktəblərdir, standart siniflərdir. Nətər? 4-53-ün 3-32-yədir, uzunluğu və eyni. Siniflərdə ən azı 18-20-22 uşaq var. Bu yerləşmir. Qışda hələ peç qoylanda artıq lap bərbat vəziyyətdə olur. Bugünkü bu tələb də, bu cəmanın tələbi oldu ki, heç olmasa ölkəmiz inkişaf eləmiş ölkədir. Artıq inkişaf eləmiş ölkələr səviyyəsində çatmış bir ölkədir Azərbaycan. Biz də normal cəmaat, bu uşaqlar normal məktəb istəyir, normal təhsil istəyir. Baxmayaraq ki, sinifimizlərimiz köhnədir, məktəb köhnədir. Demək, 1-10-lu siniflərdən 77 nəfər hal-hazırda yay məktəbində tədrisini davam elətdir. 77 nəfər bu şəraitdən sonra. Amma saat 11-12 bir radələrində artıq heç bu siniflərə girmək olmaz, inanmırsınız, özü yoxlaya bilərsiniz. Sakinlər məktəbin çürük döşəməsinin arasından çıxan gəmiricilərin də uşaqların həyatı üçün təhlükəli olduğundan qorxurlar. Həmçinin qırıq, köhnə partalar da ayrıca bir problemdir. Mənim də bu övladlarım burada dərs keçirlər. Mənim qardaşım bu vətən müharibəsində şəhid olubdur. Onun 2 övladı da var burada dərs keçməyə, yeni yetmədi. Bunların təhsili biz istəyir ki, irəli getsin, geri düşməsin. Bizim məktəb şəraitimiz yoxdur. Uşaqlarımız gəlib gedə bilmir. Təhsili biz istəyirik ki, yaxşı olsun, uşaqlar irəli getsin. Ümumiyyətlə bizim təhsil şöbəsində baxırsınız, binalar uçuqdur, bitdi. Birə var, bu uşaqların onu tam dərsdən təmin oluna bilmir, gəlib getməyi var. Biz də istəyərik ki, bir kənd sakini kimi bizim də övladlarımız təhsil alsın, qabağa getsin, dünyada bir çıxışı olsun. Bunların dərs keçməyinə görə biz də istəyərik ki, bunların təhsili ümumiyyətlə yaxşı olsun. Kəbirli kənd 2 saylı orta məktəb qardaşım Eldar Əliyev, şəhid Eldar Əliyev adınadır. Mən siz aidiyyəti qurumlardan xahiş edirəm ki, bizim məktəbimiz bərpa olunsun. 93-cü ildən elə hər il gəlib vəz verirlər ki, tikiləcək, amma heç bir şey yoxdur. Belə bir oğlanın adına verilən məktəb bu vəziyyətdədir, göz qabandadır. Mən də aidiyyəti qurumlarına xahiş edirəm ki, bizim məktəbimiz bərpa olunsun. Əhalimiz çoxdur, uşaq çoxdur, sığışmır, köhnə binalardır, uçan binalardır. Bunu gördüyünüz kimi uçsa uşağın birini xəsarət etsə, buna kim cavab verəcəkdir? Ona görə də biz istəyirik ki, bizim burada, bizim kəndimizdə bir təzə yeni məktəb tikilsin, uşaqlarımız da gözəl təhsil alsın, vətənə gələcək layiqli övlad olsunlar. Kəbirli sakinləri deyir ki, 1992-ci ildə yeni məktəb binasının inşası planlaşdırılıb, lakin bu məsələ bugünə qədər icra olunmamış qalıb. Biz 1992-ci ildə bizə yeni məktəb tikintisi üçün proqram gəldi və kəndimizin ərazisində onun fundamenti hətta gəldi qazıldı, özülü qoyuldu və müharibə, 1-ci Qarabağ müharibəsi düşəndən sonra o elə də məktəbin tikintisi dayandı. Tikinti dayanan sonra məktəbin ərazisi həyətiyanı sahəyə paylandı getdi və ondan sonra dəfələrlə müraciət edildik. Dəfələrlə dedilər 2010-da tikiləcək, 12-də tikiləcək, 14-də tikiləcək və sənədlər də, təqdimatlar da gəldi, amma məktəb tikilmədi. Başqa-başqa ərazilərdə tikildi. Məsələyə aydınlıq gətirmək üçün Beyləqan rayon təhsil şöbəsinə müraciət etdik. Şöbə müdiri Suliddin Əsgərovu dinləyək. Rayon təhsil şöbəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələrinin təmiri və yenidən tikintisi ilə əlaqədar təhsil nazirinin müvafiq qurumlarına məlumatlar təqdim olunmuşdur. Hesab edirəm ki, növbəti tədris ilində əsaslı təmir, tikinti ilə bağlı müvafiq işlər görüləcəkdir. O cümlədən rayonun Kəbirli kənd 2 nömrəli tam orta məktəbində yenidən tikintisi ilə bağlı
müvafiq işlər planlaşdırılır. Kəbirli sakinlərini, övladlarını yeni təhsil ilində yenilənmiş məktəb binasında yola salan görmək ümidi ilə.